Salam. Mövzumuz qüvvə hərəkət qabiliyyətidir. Qüvvə hərəkət qabiliyyəti əzələ təqəllüsü hesabına xarici müqaviməti dəf etmək və ona dayanmaq qabiliyyətidir. Baxın müəllimlər, demişdik ki, 6 hərəkət qabiliyyətimiz var. Baxın, həmin 6 hərəkət qabiliyyətinin içərisindən bir hərəkət qabiliyyətimiz ki var, o bütün hərəkət qabiliyyətlərin inkişafı üçün bazis hesab edilir. Məsələn, həmin hərəkət qabiliyyət qüvvə hərəkət qabiliyyətidir ki, bütün hərəkət qabiliyyətlər üçün bazis hesab edilir. Və bu hərəkət qabiliyyəti müəllimlər, məktəblərdə inkişafın əlverişli yaş dövrü 12-18 yaş hesab edilir. Bundan başqa olaraq, bu hərəkət qabiliyyətinin məktəblərdə inkişafı üçün bir neçə metodlardan istifadə edirik ki, həmin metodları sizə deyəcəm, imtinaya qədər piramida, dairəvi və zərbədir. Və bundan başqa iki metodumuz da var ki, müəllimlər, təkrar və təkrar seriyalıdır ki, bu metoddan da istifadə etmək elə deyək, tövsiyə olunub bu hərəkət qabiliyyəti üçün. Ümumilikdə neçə oldu? 6 metod. Və qaydaq əvvəlki səviyyə müəllimlər. Bundan başqa, digər hərəkət qabiliyyətlərindən əlaqəsində qüvvə hərəkət qabiliyyəti yalnız sürət güc hərəkət qabiliyyəti ilə sıx əlaqədədir. Funksional sistemlərlə əlaqəsində isə dayaq hərəkət aparatı, ürək, damar sistemi və əzələdir. Komponenti isə, yəni komponent demişdik, deyəndə nədir? Tərkib hissəsi. İki tərkib hissəsi var. Yəni iki komponenti var. Ümumi qüvvə, qüvvə dözümlüyü. Bu da oldu qüvvə hərəkət qabiliyyətinin komponentləri. Bundan başqa müəllimlər, məktəblərdə qüvvə hərəkət qabiliyyətinin diaqnostik qiymətləndirməsi və böyük summativ qiymətləndirilməsində hər ikisində hündür turnikdə dartınma oğlanlar üçün, alçaq turnikdə dartınma isə qızlar üçündür. Bundan başqa diaqnostik qiymətləndirmədə yalnız 7-ci sinifdə bir qədər digər siniflərdən fərqlidir. Yəni, başqa normativlər də var. Kiçik summativ qiymətləndirməni deyim, ondan sonra deyəcəm müəllimlər sizə. Baxın, kiçik summativ qiymətləndirmədə olan normativlərdən yalnız kəndirə dırmanmanı çıxmaq şərti ilə digər yerdə qalan normativlərin hər biri 7-ci sinifin diaqnostik qiymətləndirməsində var. İlk öncə, qüvvə hərəkət qabiliyyəti kiçik summativini deyim, siniflər üzrə bütün siniflərdə. Hündür turnikdə sallanmış vəziyyətdən dartınma oğlanlar, yəni hündür turnik oğlanlar üçündür. Alçaq turnikdə uzanaraq sallanmış vəziyyətdə dartınma qızlar üçün. Sonra uzanaraq dayaqda qolların bükülüb açılması oğlanlar üçün. Gimnastika skamyasında əllər dayaqda qolların bükülüb açılması isə qızlar üçündür. Və həm qızlar, həm oğlanlar üçün ayaqların köməyi ilə kəndirə dırmanma var. Bir əl dayaqda, yəni istənilən bir dayaqdan, hər hansı bir alətdən tutaraq tək qız üzərində oturub durmaq və gövdənin bükülüb açılmasıdır. Gördüyünüz kimi, bu 7 normativlərin hər biri oğlanlar və qızlar üçün belə deyil, kiçik summativ qiymətləndirmədə istifadə edilir. Amma yalnız bunların içərisindən ayaqların köməyi ilə, baxın, kəndirə dırmanmanı çıxmaq şərti ilə yerdə qalan hər bir normativin biri 7-ci sinifin diaqnostik qiymətləndirməsində istifadə edilir. Və müəllimlər, bu hərəkət qabiliyyəti məktəblərdə inkişaf etdirmək üçün bir neçə hərəkətlərdən istifadə olunur. Bu hərəkətləri deyim sizə, gimnastika alətlərində hərəkətlər, yəni ki, turnikdə, halqalarda, paralel qollarda bu gördüyünüz qurğularda hərəkətlərdir. Qüvvə qabiliyyətini inkişaf etdirən. Bundan başqa kəndirə dırmanmadır, doldurulmuş toplarla hərəkətlərdir, qantellərlə hərəkətlər və həmçinin trenajör qurğularında hərəkətlər. Bu gördüyünüz dediyim saydıqlarım hərəkətlər qüvvə hərəkət qabiliyyətinin inkişafıdır. İnkişaf etdirir daha doğrusu. Başqa qüvvənin müəllimlər təzahür formaları var ki, onlardan sizə deyim bir neçəsi. Maksimal qüvvədir, partlayış, nisbi, sürətli və reaktivlik. Bunlardan isə əsasən maksimalı məktəblərdə şagirdlərdə inkişafı üçün belə deyək, tövsiyə olunmuşdur, yəni əlverişli sayılır qüvvənin. Və bu qüvvənin təzahür formalarını inkişaf etdirmək üçün bir neçə amilləri deyəcəm sizə. Bu amillər hansılardır? Yəni qüvvənin təzahürü bu amillərdən asılıdır. Hərəkəti yerinə yetirən əzələ qruplarının inversiya edən sinir impulsların tezliyi və gücündən, digər əzələnin elastikliyi və reaktivliyindən, mübadilə prosesinin xüsusiyyətindən, agonist və antagonist əzələ təqəllüsünün koordinasiyasından, daha sonra əzələnin fizioloji en kəsiyinin qalınlığından ola bilər ki, yazılar ki, qısa konkret əzələnin en kəsiyinin bu da elə aiddir. Yəni, fizioloji sözü olmadan da rastınıza çıxarsa təzahür amillərində əzələnin en kəsiyi, o da elə qüvvənin
belə deyək, təzahür amillərinə aiddir. Sonra eyni vaxtda hərəkətdə iştirak edən bir neçə əzələ qrupunu koordinasiyasından və əzələ liflərinin xüsusiyyətindən. Bu saydığım belə deyək, amillər qüvvənin təzahür formalarını inkişaf etdirir. Bundan başqa olaraq müəllimlər, qüvvənin növləri var ki, bunlardan bir neçəsinin də adını deyəcəm sizə. Təkan qüvvəsidir, partlayış qüvvəsidir, zərbə qüvvəsi və lənc qüvvədir. Bunları müəllimlər yadda saxlamaq sizə qısa belə deyək, işarələrlə deyəcəm. Baxın, təkan qüvvəsində nə deyir? Deyir ki, maksimal qüvvə sərf edərək möhkəm itələmə və itələnmə. Baxın, buna fikir verin müəllimlər. İtələmə və itələnmə. Təkan vermək üçün nə lazımdır? Ani olaraq itələmə və itələnmə. Bu belə deyək, işarə ilə, bu sözlərlə təkan qüvvəsini yadda saxlamaq olar ki, bu itələmə və itələnmə təkan qüvvəsinə aiddir. Yəni qüvvənin növləri içərisində. Keçək ikinciyə nə deyir? Partlayış qüvvəsində qısa vaxt ərzində maksimal qüvvə göstərmək nə deyir? Baxın, qısa vaxt. Partlayış belə deyəndə ani olur da, yəni qısa bir vaxt ərzində hər hansı bir partlayış olur. Burada nə deyir? Deyir qısa vaxt ərzində. Yəni partlayış qüvvəsində bax, həmin bu qısa vaxt sözü ilə, cümləsi ilə yadda saxlamaq olar. Üçüncüyə baxaq, zərbə qüvvəsində. Maksimal qüvvə sərf edərək kəskin zərbə endirmək. Baxın, zərbə deyilişində də, izahında da yeni zərbə. Zərbə qüvvəsində zərbə sözü var, zərbə endirmək. Həmçinin dördə baxaq, lənc qüvvəsi nisbətən yavaş hərəkət edən qüvvə sərf etmək. Yavaş hərəkət edərək. Baxın, yavaş sözünə baxın. Yavaş, yəni lənc. Deməli, təkan qüvvəsində ipucu kimi, işarət kimi nəyi yadda saxladıq? İtələmə və itələnmə. Partlayışda qısa vaxt ərzində, zərbədə elə həmçinin zərbə, lənc qüvvəsində isə yavaş, yəni yavaş hərəkət edərək lənc qüvvə deyilir. Başqa bir deyim sizə, məktəblərdə müəllimlər, qüvvə hərəkət qabiliyyətinin var keçirilməsi, yəni mövzularla keçirilmə var, inkişafı. Mövzular üzrə keçirilməsi 5-dir, amma inkişafı isə 4 sahə üzrədir. Bunları deyim. Baxın, ilk olaraq 5 mövzu üzrə aparılmağını deyim. Yuxarı ətrafların əzələ qüvvəsinin inkişaf etdirilməsi, aşağı ətrafların əzələ qüvvəsinin inkişaf etdirilməsi, bədənin ön əzələ qüvvəsinin inkişaf etdirilməsi, bədənin arxa əzələ qüvvəsinin inkişaf etdirilməsi və qüvvə qabiliyyətinin təkmilləşdirilməsi. Ümumilikdə oldu mövzularımızın aparılmağı, keçirilməsi neçə? 5 belə deyək, istiqamət üzrə. Amma inkişafı isə 4 istiqamət üzrədir. Yəni yalnız qüvvə qabiliyyətinin təkmilləşdirilməsi orada inkişafda yoxdur. Hansılardır inkişaf üzrə məktəbdə keçirilməsi? Qüvvə qabiliyyətinin yuxarı ətraflarda inkişaf etdirilməsi, yəni yuxarı əzələ qüvvəsində inkişaf etdirilməsi, aşağı ətraf əzələ qüvvəsində inkişaf etdirilməsi, bədənin ön əzələ qüvvəsinin inkişaf etdirilməsi və bədənin arxa əzələ qüvvəsinin inkişaf etdirilməsi. Yəni inkişaf oldu 4 istiqamət üzrə, amma mövzuların aparılması isə 5 istiqamət üzrədir. Bunları heç vaxt qarışdırmayaq. İnkişaf 4, keçirilməsi isə mövzuların isə oldu 4. Və bundan başqa müəllimlər, qüvvə hərəkət qabiliyyətində nisbi qüvvə və mütləq qüvvə deyimi var. Bunları deyim sizə. Deyir ki, şagirdin dəf etdiyi xarici müqavimət göstəricisinin onun bədən çəkisinə olan nisbətidir. Elə baxın, nisbəti sözü nisbi qüvvə. Həmçinin nə deyir? Deyir xarici müqavimət. Baxın, bu xarici müqavimət müəllimlər bir turniki götürək elə və bədən çəkisi həmin idmançının bədən çəkisidir. Yəni buna misal üçün biz deyə bilərik ki, turnikdə dartınmalar. Deyir xarici müqavimət, yəni turnik. Bədən çəkisi isə idmançının özünün bədən çəkisindən gedir söhbət və dedik ki, şagirdin dəf etdiyi xarici müqavimət göstəricisinin onun bədən çəkisinə olan nisbəti nisbi qüvvə deməkdir. Bəs yaxşı, mütləq qüvvə deyir ki, öz bədən çəkisindən asılı olmayaraq şagirdin dəf edə bildiyi xarici müqavimətin maksimal çəkisidir. Elə mütləq baxın, M burada da yenə maksimal çəkisidir. Gördünüz? Yəni bu belə deyək, hərflərdə M hərflərindən də yadda saxlaya bilərik ki, bu açıqlama mütləq qüvvədir və burada da öz bədən deyirək ki, çəkisindən asılı olmayaraq xarici müqavimətin maksimal çəkisidir. Burada da trenajör qurğularda müəyyən hərəkətlərdir ki, elə şəkildə də göstərilir. Baxın, həmin qurğularla hərəkətlərdə mütləq qüvvəni inkişaf etdirir müəllimlər.